Sabahınız xeyir olsun, günə doğrunu izləyirsiniz. Biz seyfirimizi ikinci saatimizdə qonaq bölümü ilə davam etdiririk. Biraz əvvəl elan etmişdim, amma indi daha ətraflı şəkildə danışım. Qonaq bölümdə biz nədən danışacağıq? Müəllim-şagird münasibətlərindən danışacağıq. Səbəbi nədir? Səbəbi isə son günlərdə yayılan videolarla bağlıdır ki, müəllimlərin şagirdləri döyməsi bir fakt yayımlandı və bu geniş bir müzakirə doğurdu. Ardınca isə bir neçə gün keçməmiş ikinci bir video yayımlandı və burada da müəllim-şagirdi döyür və təhqir edirdi və bu videoda yayımlandı. Bundan sonra isə biz də düşündük ki, görürsən Şəkidə vəziyyət necədir və ümumiyyətlə müəllim-şagird münasibətləri necə olmalıdır? Bu məsələyə isə qonağımızla bərabər aydınlıq gətirməyə çalışacağıq. Qonağımız isə Şəki Şəhər Təhsil Şöbəsi Müdürünün Mavini Elxan Abdullayevdir. Hoş gəlmiş Elxan, mənim sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Sizi görməyə çox şadım, çünki çox pozitiv insansınız və düşünürəm ki, bugün söhbətimiz də yaxşı anlayacaq. Çox ciddi bir mövzudan əslində biz danışırıq, müəllim-şagird münasibətlərlə danışırıq. Ümumiyyətlə, müəllim adı şərəflidir, böyükdür və yüksəkdir. Elə ümumi liderimiz, mən dünyada müəllim adından yüksək, şərəfli ad tanımıram fikirləri də hamımıza tanışdır. Bu da dövlət səviyyəsində müəllimə verilən dəyərin timsalıdır bu fikirlər. Amma nə səbəbdir ki, son vaxtlar müəllim adı bir qədər belə deyim ki, aşağılandı? Bu müəllimlərin günahıdır yoxsa şagirdlərin sizcə? Bir daha sabahınız xeyir olsun. Çox aktual bir mövzu ətrafımda dəvət eləmişsiniz məni qonaq qismi kimi. Mən də 35 ildir ki, müəllimlik fəaliyyətlə məşğulam. Onun 30 ilini rəhbər təhsil işindəyəm. Və bugünkü söhbətlərimizdə sözsüz ki, həm nəzəri, həm də elə praktik cəhətdən bu işin içində olan bir adam kimi çalışacağım ki, müəyyən məsələlərə aydınlıq gətirəm. Əlbəttə ki, bu son vaxtlarda kütləvi informasiya vasitələrində böyük səs-küyə səbəb olmuş bu dalbadal baş verən hadisələr, yəni müəllim tərəfindən şagirdə uşağa qarşı şiddət göstərilməsi, döyülməsi faktı çox biz xoşa gəlməz, arzu olunmaz bir hadisədir. Biz təbii ki, təhsil rəhbər orqanları, təhsil işçiləri, ümumiyyətlə, müəllimlər, hər bir belə hadisədən çox pis oluruq. Çox ümumiyyətlə, belə narahatlıq hissi keçiririk ki, belə hallar əlbəttə ki, baş verməli deyil. Yəni, Azərbaycan Respublikasının qanunvericiliyində də, ümumiyyətlə, klassik pedagogikada da, indiki tərbiyə üsullarında da heç vaxtı şagirdə, uşağa, yeni yetməyə qarşı şiddət göstərilməsi, onun döyülməsi əksini tapmayıb. Əksinə, fiziki cəzanın verilməsi ümumiyyətlə heç pedagogikada nəzərdə tutulmayıb şagirdə qarşı və təbii ki, müəllimlərimiz də, tərbiyəçilərimiz də buna əməl eləməlidirlər. Həm qanunvericiliyin tələblərinə riayət eləməlidirlər, həm də pedagogika, psixologiya fənni onlara tədris olunub və onların bir çoxu artıq təcrübəli insanlardır. Maksimum dərəcədə səbirli və təmkinli olmalıdır. Yəni siz pisləyirsiniz ki, müəllim şagirdi döyməməlidir. Əlbəttə ki, pisləyirik. Bəs yaxşı, burada digər tərəfi də araşdıraq. Bəs şagirdin günahları nədədir? Həm müəllimi həmin səviyyə çatdırmaq məsələsi. Düzdür, burada bir mənalı şəkildə müəllimi haqq qazandırmaq yolu yoxdur. Amma digər bir tərəfi də biz fikirləşməliyik ki, müəllim hansı səviyyə çatır ki, şagirdi əl qaldırır, təhqir edir, döyür və s. Və ikinci bir tərəf şagirdin bu videonu rahatlıqla dərsdə öz telefonunu çıxarır, çəkir və sosial şəbəkəyə yerləşdirir. Heç bir narahatlığı, qorxacağı çəkinəcək bir tərəf olmadan, yəni hörmət, izzət hər şey itib gedir və rahatlıqla bu işi həyata keçirir. Burada şagird tərəflər də var amma. Əlbəttə ki, təbii, burada yəni bu məsələnin bu vəziyyətə çatmasında yalnız müəllimi günahkar hesab eləmək olmaz. Müəllimi əsasən bu məsələdə qınamaq olar ki, o maksimum təmkinlilik və səbirlik göstərməli idi. Şagirdin bu cür hansısa orada yəqin ki, ümumi intizam qaydalarını pozub, ya dərsə hazırlıqsız gəlib, ya hansısa bir müəyyən ola bilər ki, ağzından xoşa gəlməz söz çıxartsın sinif şəraitində, oğlanların, qızların içərisində. Buna görə də müəllim burada maksimum səbir və təmkin göstərməlidir sona qədər. Təbii ki, bu mümkündürsə çox üzr istəyirəm, həmin görüntüləri də biz göstərərdik və onun üzərində danışardıq. Əgər mümkündürsə, müəllimlərin şagirdləri, müəllimin daha doğrusu şagirdləri döyməsi faktını. Bu, əvvəlcə yayılan bir görüntü idi. Müəllimin şagirdi, belə deyim, amansız şəkildə döyməsi ilə bağlı. Bu
bu ümumiyyətlə müəllimlərin şagirdləri döydüyü faktlarla bağlı olan görüntülərdir. Və sonda isə daha başqa bir görüntü yayımlandı. Burada isə qadın müəllim, belə deyim ki, bir qızı lövhənin önündə təhqir edirdi. O da dərsi bilmədiyi üçün, yəni açıq-aşkar görünürdü ki, burada vəziyyət sadəcə həmin uşaq dərsi düzgün cavab verməyib, vəziyyət belədir. Amma yəni burada ümumiyyətlə müəllimə haqq qazandıra bilmirəm. Yəni bu bilirik ki, sinifdə bir uşaq dərsi yaxşı oxuya bilər, başqası bir qədər zəif, digəri isə tamamilə zəif dərsi hazırlaşa bilər. Yəni bu müəllimə haqq vermir ki, uşağı döysün. Aydındır, görüntüləri gördük və heç də xoşa gələn görüntülər deyil, müəllim adına şərəfinə layiq olmayan görüntülərdir. Amma mən burada şagird tərəfini nə də vurgulamaq istəyirəm. Deməli, birinci video yayımlandı, bu müzakirə doğurdu. İkinci videonun yayımlanması isə məndə başqa bir fikirlər oyatdı ki, artıq sanki şagirdlər biz haqlıyıq, hər kəs bizim tərəfimizdədir və biz istədiyimizi edə bilərik. Mən sinifdə müəllimimi belə deyim ki, şantaj edə bilərəm. Hətta bəlkə də bundan sonra daha başqa olaylar da üzə çıxa bilər ki, şagirdlər artıq müəllimi hansısa bir sözünə görə belə çəkə bilərlər və hətta müəllimə təklif belə edə bilərlər ki, bax, mən də bunu yerləşdirə bilərəm internet səhifələrini və s. Yəni, xoşa gəlməz bir sədd artıq aşıldı sanki. Bunlar nəyi verəcək və təsirdə biz nələri dəyişməliyik, nə üzərində işləməliyik? Bilirsiniz, Nərmin xanım. Siz də yəni belə düşünürsünüz ki, bunlar baş verə bilər? Bilirsiniz, bu ümumiyyətlə nə qədər deyilsə, ümumiyyətlə ki, uşağa qarşı şiddət göstərilməsin, fiziki cəza verilməsin və s. Bizdə ta qədimdən bu məsələlər olub. Buna da toxunacaqdır. Misal üçün, bizim böyük dahi satirik şairimiz Mirzə Ələkbər Sabirin atası Məşədi Zeynalabdin Sabiri 8 yaşında Mollaxanıya oxumaq üçün təhvil verəndə orada müəllimə bir söz işlədir ki, əti sənin, sümüyü mənim. Və elə az keçmir ki, burada bilirsiniz, ərəb dilində yazıb oxumaq, ərəb əlifbası öyrənirdilər. Əsasən, təbii ki, Mollaxanada Quran-ı Kərimi, müqəddəs kitabımızı öyrədirdilər və s. Lakin orada belə bir qadağa var idi ki, Quran-ı Kərimi oxuyub, öyrənib qutarmamış, heç bir başqa yazı yazmaq olmaz. Lakin Sabir elə 8 yaşından kiçik olmasına baxmayaraq istedadlı idi, istəyirdi o qələmini sınasın, müəyyən fikirlərini kağıza köçürmək istəyirdi və belə bir qadağaya baxmayaraq o müəyyən yazılar artıq yazmağa başlayır və sonra bunu bilirlər, sübut üçün də onun heybəsindən karandaşını tapırlar və müəllim Sabirin əllərinə, barmaqlarına və ovcuna bir neçə çubuq vurur. Yəni, hələ o dövrdən və ya dəli kürkün olsunu götürsə, orada görürsünüz, o qəssəb oğlu deyilən bir oğlan olur. Deməli, öyrənmir o ərəb əlifbasının hərflərini. Ona görə onu falaqqıya salıb, deməli, fiziki cəza verirlər. Və s. belə yəni olub. İndi bu yaxınlarda siz sosial şəbəkələrdən danışmışkən deyim ki, elə yazıçılarımızdan müsahibə alıblar Azərbaycanın indi mövcud olan müəyyən qədər tanınmış yazıçılarından, publisistlərindən. Onlar deməli öz oxuduqları dövrdən müəyyən epizodlar xatırlayırlar ki, biz elə məktəbdə oxuyarkən hansısa müəllim, misal üçün, bir sillə vurdu, bir qulağımı çəkdi, nəsə bir balaca yüngülvari itələdi. Misal üçün, bir yazıçımız, publisistimiz tanınmış deyir ki, sinifdə o vaxt biz oxuyanda heç kimdə qol saatı yox idi, lakin mənim qol saatim vardı və uşaqlar bundan istifadə edib, həmişə dərsin axırına müəyyən qədər qalmış, məni işarə edirdilər ki, dərs qutarmağa neçə dəqiqə qalmış nə və bunu bir dəfə müəllimimiz gördü deyir və mənə bir yüngülvari bir sillə vurdu və mən bu sillədən sonra o saatı daha heç vaxtı məktəbə taxmadım. Başqa belə nümunələr də göstərirlər. Yəni, bu bir tərbiyə metodu kimi nəzərdə tutulurdu. Olmur, amma görünür ki, vəziyyət gəlir, o dərəcəyə çatır, onu yetişdirir. Lakin heç vaxtı bunu, o vaxtı bilirsiniz, müəyyən internet vasitələri olmayıb. Elə təsəvvür edin ki, qol saatı hələ təzə-təzə çıxıb və şarjilər bunu taxıblar və s. Başqa belə, yəni internet, müəyyən saytlar, müəyyən kompüter vasitələri və s. olmayıb. İndi amma nə qədər desən də ki, təbii ki, olmasın fiziki cəza, müəyyən üsullar görünür ki, qarşı tərəfdə, şagirddə də taksir olur ki, müəllimi o sinifdə o dərəcəyə çatdırır. Lakin o dərsi oxumamaq üstündə, dərsi hazır gəlməmək üstündə şagirdə əlbəttə ki, vurmaq, şiddət göstərmək düzgündür. Əksinə, indi biz yeni təlim metodlarından danışırıq, üsullarından danışırıq. O şagirdi oxumaq üçün, təhsilə maraq yaratmaq üçün müəllim məqsəd yönlü müəyyən işlər aparmalıdır. Digər tərəfdən olur ki, bilirsiniz,
belə də bu müəllim də robotdur, dəmirdən hazırlanmayıb. O da insandır, onun da əsəblərinin, sinirlərinin müəyyən həddi var, hüdudu var. Amma indiki uşaqlarımız bilirsiniz ki, biraz çox oynaqdılar, dəcəldilər müəyyən mənada. Onların artıq belə dünya görüşü genişdir, hər sahəyə baxırlar. Misal üçün, ola bilər ki, elə onlarda heç bəlkə də o şagirdlər özləri əvvəlcədən o səhnəni quraşdırsınlar ki, deməli, bu demək. Baxırlar müəyyən internet vasitələrinə, müxtəlif maraqlı videolar göstərinə. Bunlar da biz belə bir səhnə yaradaq, yerləşdirək internetdə və buna da cəmiyyətin də reaksiyası bax bu cür olur. Heç bəlkə də belə fikirləşiblə, fikirləşməyiblə bunu dəqiq deyə bilmərik, amma bundan sonra bəlkə də çoxları fikirləşəcəklər. Biz bilirik ki, hər sinifdə bir və yaxud da bir neçə belə dəcəl şagird olur ki, onlar bütün sinifin aurasını pozmağa çalışırlar. Artıq belə şagirdlər doğrudan da məktəbdə ola bilər. Mənə belə gəlir ki, burada maarifləndirmə işlərini müəllimlər daha da gücləndirməlidirlər ki, bu kimi hal olmasın. Yəni həmin müəllim şagird arasında olan bu pərdə deyim götürülməsin, bu sədd aşılmasın. Çünki müəllimə axı dəyər vermək lazımdır. Dinimizdə də qeyd olunur ki, sənə elm verən insana dəyər verməlisən, qiymət verməlisən. Doğrudan da biz bunu bu şəkildə övladlarımıza aşılamalıyıq. Ailədən də yəqin ki, çox şey asıldı. Amma bir şey də qeyd etmək lazımdır ki, siz əmin keçmişdən danışdınız. Mən bu məsələyə də toxunacaqdım ki, vaxt var idi. Doğrudan da bu heç də problemli bir məsələ kimi qaldırılmırdı ki, müəllimdir, uşağı sevər də, döyər də, dərs də öyrədər və s. deyə fikirləşirdi valideynlər və hətta uşaq gəlib evdə desəydi ki, müəllim mənə vurub, bir sillə vurub və yaxud da başqa bir söz deyib, ana, ata deyəcək ki, düz edib müəllimin, belə etməlisən və s. Amma artıq dövr sanki dəyişib və bugün hətta valideyn belə övladını əl qaldırdı, övlad ananın, atanın üzünə durur ki, mənim haqqım var, mənim hüququm var, bunu edə bilməzsən deyə bir zamana gəlib çatmışıq. Bilmirəm, nə doğrudur, nə yanlışdır. Bunu bir neçə dəqiqə arasında müzakirə etmək çox çətindir. Amma hər halda istənilən halda şiddətə, valideynin övlada qarşı olan şiddətinə də yol vermək xoşa gələn hal deyil. Çünki bu uşağın psixi travma almasına gətirib çıxarır, özünə inam hissinin az olmasına və hətta şagirdlərin yanında, bütün sinifin yanında müəllimin də onu əl qaldırmaz. Əlbəttə ki, bu xoşa gələn bir hal deyil. Amma şagird tərəfini də burada mütləq valideynlər də bunu etməlidirlər ki, yəni müəllimə də hörmət etmək mütləq şərtdir ki, müəllim də bu səviyyəyə gəlib çatmasın. Mənə maraqlıdır Elxan müəllim, 35 ildir sizin təcrübəniz var deyirsiniz və 30 ildir ki, həm də rəhbər işçisiniz. Sinifə girdikdə, belə hallara rastlaşdıqda heç şagirdə əl qaldırmısınız, amma çox xahiş edirəm, səmimi deyin. Bilirsiniz, əsasən bu insan gənclik vaxtında olur belə şeylər. Təzə qurtarıb gəlirsən ali məktəbi. Misal üçün, mən Universitetin Mexanika Riyaziyyat Fakültəsini qurtarıb, 10 nömrəli məktəbdə riyaziyyat mühəndisliyə başlayanda cəmi 21 yaşım var idi. Mən 10-cu sinifə sinif rəhbərliyi vermişdilər, dərs deyirdim. Yəni, onlarla mənim fərqim 3-4 yaş idi belə. Aşağı siniflərdə də dərs deyirdim. Xüsusilə mən sizə deyim ki, 8-ci, 9-cu sinifdə oxuyan uşaqlar daha oynaq olurlar, daha dəcəlliyə meyl olurlar. Bu da görünür ki, onların belə yeni yetməlik yaşına qədəm qoyması ilə, yaş dövrü ilə bağlıdır. İlk vaxtlar təcrübəsiz olan insan sinifdə adi bir gülümsəyən şagird, görürsən, nəsə çevrildi, bir yoldaşa bir söz demək istədi və s. Bu, o yeni müəllimdə elə bir sanki bir qıcıq yaradır, sanki bir nəsə gülümsəyirsə, uşaq sanki belə təsəvvür edir ki, yəqin mənim hansısa sözümə gülümsədi, hansı hərəkətimə gülümsədi. Belə anlar olurdu ki, bəzən... Nə etmişsiniz? Olurdu məyən indi hadisələr ki, olurdu. Bir gənclik bəlkə də mən deyərdim ki, temperament idi və s. Amma zaman-zaman təcrübə toplandıqca, yaş gəldikcə, maksimum səbirli olmaq, təmkinli olmaq lazımdır. Ona görə müəllimlikdə təhsillə, sabahla yanaşı görürsünüz, təcrübəli müəllimdir deyirlər, təcrübəli pedaqoqdur deyirlər. Belə hallar da olur. Və indi orada birinci səhnədə o İdris müəllim uşağın üzərinə çox gedir, düzü. Orada misal üçün, bayaq mən yazılardan misal göstərdim, onları göstərir ki, adi bir kiçik bir sillə vurdu, nəsə bir söyləndi, qulağımı dartdı və s. Amma bu cürdə uşağın üstünə getmək düzgün deyil, sanki bir elə bil ki, o baksiyor Mark Tyson kimi uşağa tam şiddət göstərmək, öz gücünü göstərmək. Uşaq indi çəkinir, laf səhv eləyibsə də geri durursa, bir daha bunun üstünə bu dərəcədə getmək düzgün deyil. Mən sizə deyim ki, Nəmin xanım, ümumiyyətlə, müəllim nüfuzunun qaldırılması üçün bizdə kütləvi informasiya vasitələrini az iş görürük. Düzü dövlət rəhbərimiz tərəfindən, prezidentimiz tərəfindən həmişə müəllim nüfuzunun qaldırılması üçün böyük işlər görülür.
bax, ilin yaxşı məktəbi, ilin yaxşı müəllimə adları verilir. Hər il müəllim günü ərəfəsində bir qrup müəllimə, əməkdar müəllim adı verilir. Tərəqqi medalı ilə, dövlət təltifləri ilə təltif olunurlar. Lakin cəmiyyətimizdə kütləvi informasiya vasitələri, elə mən deyərdim, bəzi ailələrimizin özündə də müəllimin nüfuzunu qorumaq, saxlamaq üçün çox az iş görülür. İndi Kanal S misal üçün bu baxımdan yaxşıdır ki, həmişə müəllimlərin işini işıqlandırırsınız, həmişə. Amma elə misal üçün televiziya kanalları var ki, elə bu hadisələrin özündə biz gördük ki, nəinki onu xəbərlər programında adi bir cümlə ilə, hətta xəbərlər programına 5-10 dəqiqə qalmış bilirsiniz da anonslar gedir. O anonslarda da belə dəfələrlə bunu göstərirlər, verirlər və s. Sanki elə bil ki, müəllimə qarşı, müəllim əməyinə qarşı hörmətsizlik yaradır bu da. Yaxşı olar ki, əksinə qabaqcı müəllimləri çağırsınlar. Bax, indi o Milli Teleradio Şurası bu işə biraz diqqət yetirir, milli mənəvi dəyərlər məsələsinə. Belə o verilişlərin yerinə yaxşı olar ki, müəllimlər çağırılsın, elə şagirdlərlə birlikdə bu cür müzakirə açılsın, yaxşı müəllimlərimiz təbliğ olunsun bu kanallarda və s. Ulu öndərimizdən siz danışdınız, Heydər Əliyevdən. Ulu öndər həmişə Naxçıvana gedəndə, səfər edəndə. Orada onun bir müəllimi var idi, o müəllim 100 yaşa qədər yaşadı, sonra rəhmətə getdi. Həmişə özü imkan tapanda, vaxt tapanda gedirdi, özü görüşürdü ondan. Ya da ki, onu bax, vaxt çərçivəsi dar olanda dəvət edirdi, görüşürdü, hal-əhval tuturdu. Əlbəttə, ona öz ehtiramını bildirirdi. Bu belə olmalıdır. Müəllimin nüfuzunu qaldırsaq cəmiyyətdə, hamılıqla çalışsaq, bəlkə belə uşaqlar da onda görər ki, müəllim nüfuzu daha yüksəkdir, daha yaxşıdır. Ailədə daha də bunu işsələr, baxanda da televiziyada işsələr və s. Oxuyanda da bunu oxusalar. Və daha diqqət olar, daha yığcam olarlar və dəcəlliyə də az yol verərlər. Aydındır. Təəssüflər ki, vaxtımız yekunlaşıb. Suallarım çox idi, fikirlər çox idi, amma təəssüf vaxtımız yekunlaşdı. Yəqin ki, Şəki Şəhər Təhsil Şöbəsində də bununla bağlı işlər görülür və mən düşünürəm ki, Şəki təhsilində vəziyyət qənaət bəxşidir bununla bağlı. Müəllim-şagird münasibətləri ilə bağlı hələ də müəllimə hörmət edirik və həmişə deyək. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Həmişə sizi gözləyirik burada. Çox sağ olun. Dəvət elədiyiniz üçün bir daha təşəkkür edirəm. Davam edirik biz də, sağ olun.